Kərimov Vüqar, Respublikanın qərb bölgəsindən gəlmişəm. Əsədoğlu marketlər qrupunun rəhbəriyəm, sahibkaram. Bu 3 günlük SAT qrupunun keçirdiyi kurslardan çox yararlandıq. Bildiyimiz şeylərin burada öyrəndiksə tam əminliyinə vardıq ki, düz bilirik, düz idarə edirik. Çoxlu bilmədiyimiz şeyləri də öyrənə bildik. Bu təlimə mən 2 oğlumla və bir işçimizlə qatılmışam. Gördüm ki, çox məhsullar bir təlim oldu bizim üçün.